Paytaxtda növbəti bazarın sökülməsi ilə bağlı satıcılara xəbərdarlıq olunub. Söhbət Suraxanı rayonunun Yeni Günəşli qəsəbəsində 2005-ci ildən fəaliyyət göstərən Günəş Ticarət Mərkəzindən gedir. 17 ildir fəaliyyət göstərən bu ticarət obyektində ucuz, sərfəli və keyfiyyətli kənd təsərrüfatı məhsulları ilə yanaşı, eləcə də tikinti materialları, geyim, məişət avadanlıqlarının satışı həyata keçirilir. Həftə sonu isə bu ticarət obyektində kənd təsərrüfatı məhsullarının yarmarkası təşkil olunur. Bunlar gəlir, deyir ki, çıxmasanız bulduz yeri ver uçuracaq. Vallah bunu Allah götürmək. Bazarın əhatəsi çox böyükdür. Burada ne desən yarada bilər. Ancaq bunların fikri zikri ilə pul qazanmaqdır. İkinci Qarabağ müharibəsi qazısıyım. Artıq müharibədən gələndən bəli fəaliyyətdə göstərirəm burada. Heç bir gəlir yerimiz yoxdur. Yeganə yer, mən rayondan gəlirəm, öz malımı gətirirəm, burada satıram. İndi mənim gətirməyə yerim yoxdur. Tutaq ki, mən sabah buradan çıxdım. 80 manat dərmisi mənə pensiya alıram, o da ki, müharibə veteranının pensiyası. Mən necə dolana bilərəm? Mənim yeganə gəlirim buradır. Mənim 2 uşağım var, ikisi də autizm xəstəsidir. Gəlsinlər, bizim nəsə açıqlama versinlər ki, bəy, gəl sənə buradan, məsəl üçün, buradan bağlayıram, razı, mən bağla. Gələk, məsəl üçün, 2 kilometr o tərəfdə sənə yer verirəm, sizin hamınızı yerləşdirirəm. Biz də sərbəst şəkildə çıxaq, gedək qarşımıza, demir ya, havayı kimsə bizə gəlsin, köməkli eləsin. Gəlsin, aylıq pulumuzu yenə burada necə veririk, hamı verir. Burada heç kəs deyə bilməz ki, vermirəm. Hamı, orada xeyirxahlıq lazım deyil, sadəcə iş yerimizə təmin eləsin. Neçə ildir burada işləyirəm. 3 uşaq anasıyam, yoldaşım rəhmətə gedib, burada kirayədə qalıram. Hardan gətirirsən malları? Malları rayondan gətiririk, gətiririk rayondan satırıq burada. 5-10 mat qazanıb balamızı gedib saxlayırıq da. Fikirləşirəm ki, neyniyəcəm? Valla, düşünürəm, daşınıram ki, neyniyəm mən? Təxminən 80 minə yaxın qəsəbə sakininə xidmət edən bazarın bağlanmaması üçün satıcılar da, sakinlər də aidiyyatı dövlət qurumlarına müraciət ediblər. Amma nə səslərinə səs verən var, nə də hallarına yanan. Birinci Qarabağ döyüşçü, ikinci qrup Qarabağ 50, vətən müharibəsi 50. Bizim özümüz, bax burada mağazinlərimiz var, bax burada bazar müdiriyyəti, bizi 30-u iyulda, bizim iyunda müqaviləmiz bitirdi. Bizə də deyirlər, 2 ay vaxt verir, siz buradan çıxın. Bizə deyirik, niyə çıxırıq? Bizim buradan çıxmağa ayrı yerimiz yoxdur. Bir mağazindən, bax, şəxsən mənim bir dənə mağazindən 12 adam çörək yiyir. Və hara gedir? Bizim çıxacaq yolumuz yoxdur. Heç bir ara getməyə yerimiz yoxdur. Biz xahiş edirik, bizə köməkli, işıqlandırasınız. Çox sağ olun, siz gəlmişsiniz, işıqlandırırsınız. Bizi çıxardıb tökürlər çölə. Konkret bir mənalı olaraq deyir ki, bağlayacağım, qapımı bağlayacağım ayın sentyabrın birindən. Qalacaqsınız çöldə. Nə mal çıxarda bilərsiniz buradan? Bütün mallarda qalacaq içəridə. Xahiş edirik cənab prezidentdən. Xahiş edirik Mehriban xanımdan. Hamısına müraciət eləmişik yazılı şəkildə. Siz bazar müdiriyyətinə müraciət eləmişsiniz, özünüz ki, niyə birdən belə bir qərar qəbul olmadı, müqaviləniz varmı, yoxdurmu? Heç bir əsas göstərmirlər, hansısa iş bazarının güdazına gedir bu bazar, bina tikirlər, öz mənfəələri üçün pul qazanmaqdan ötürü cəmatı boyda milləti çıxarıb tökürlər çölə. 35 ildən çoxdur ki, mən günəşli sakiniyəm. Bütün ehtiyaclarımızı gəlirik bu bazardan, bu yarmarkadan alaraq. Bugünkü gün biz buranın bağlanmasını istəmirik, çünki çox əziyyət çəkirik. Buradan başqa yerlərə getməyə, gəlməyə imkanımız çatmır. Çox xahiş edirik əlaqədar təşkilatlar bununla maraqlansınlar, bu bazarın, bu yarmarkanın bağlanmasına mani olsunlar. Bir şey lazım olanda dükanlar burada var. Bir şey ki, basmaya gidip 60 qəpik yoldur. Mən pensiya alırım 280 manat. Onu nə qədər alım? Düz demirəm, bizim xəstə adam üstümüzə sağlıq. Cəmatı neçür gün eləyirlər? Biz kiçik sahibkarlar istəyirik ki, bizi böyük sahibkarlar incitməsin. Yəni, onların deməyindən belə çıxır ki, bizi buldozerun qabağına verəcəklər. Bəs sizə yer vermək? Yox, bizə yer vermək heç bir kompensasiya söhbəti yoxdur, heç bir yer vermək söhbəti yoxdur. Sadəcə bizə bildiriş veriblər ki, siz buranı tərk eləməlisiniz. Biz də səbəb soruşuruq, niyə biz buranı tərk eləməliyik? Biz sahibkarıq. Prezident hər gün iclasda deyir ki, sahibkarlarla işiniz olmasın. Belə şikayətçi satıcıların sayı nə birdir, nə də 5. İllərdir burada çalışan satıcılar deyir ki, ilk gündən büdcəyə vergi ödəyirlər. Bütün kommunal ödənişlər də vaxtlı vaxtında həyata keçirilir. Mən də 15 ildə bu bazarda işləyirəm, zəhmət çəkmişəm, vergiyə pul ödəyirik, pensiyonu pul ödəyirik, nə qayda qanun bizə qoyublar, hamısını əməl eləyirik.
Amma bazar bizə qayda qanunu söz demədi. Baxsız, bir ay qalmamış, bir gün qalmış bizə dedi ki, bazarı tərk edin. Belə şey olar, hara tərk edeyim? Ma onda tərk edir ki, ma yer versin, yol göstərsin, desin, ay bacı, sən yaşlı adamsan. Sənin pensiyan sənin dərmanını eləmir. Maa yer göstərsin, desin, bax bu maqazini verirəm sağ, bunu verirəm Əli Heydərə, bunu verirəm Gülçöyə, pajalusta, biz onun yerini boşaldıq. Şəhid ailəsiyəm, Qaşqın ailəsiyəm, Əlil ailəsiyəm. 30 ildir Günəşli'də yaşayıram, gözlən ikinci qrup Əlil'əm. 18 ildir bu bazarda işləyirəm. Yoldaşım pastel xəstəsidir. Vallahi billahi gəlir yerim yoxdur. 200-300 manat pensiyayla da dolanmaq mümkün deyil. Günəşli əhalisi kasıb təbəqədir. Günəşli baxın bu boyda bazarı sökür ki, mən sökürəm burada binalar tikirəm. Axı binaları hər yerdə tikmək olar. Sözgedən ərazidə bu ticaret obyektindən başqa digər bazar yoxdur. Yalnız bir neçə market var. Bundan başqa bazarın önündə mağazalar da fəaliyyət göstərir ki, onların da bazar rəhbərliyi tərəfindən söküləcəyi ilə bağlı sahibkarlara xəbərdarlıq olunub. Baxmayaraq ki, Sözgedən bazarın ətrafında kifayət qədər boş ərazilər, hətta yarım tikillər var. Amma Günəş Ticaret Mərkəzinin rəhbərliyi məhz bu ərazini hədəf kimi seçib. Sahibkarların, satıcıların, alıcıların şikayətini aydınlıq gətirmək məqsədi ilə Günəş İnşaat MMC-nin rəhbərliyi ilə əlaqə saxladıq. Özünü 1-ci Qarabağ müharibəsinin iştirakçısı kimi təqdim edən Natiq Həsənov qeyd etdi ki, həftə sonu olduğu üçün o istirahətdədir. Əlavə etdi ki, insanların problemini həll etmək onun öhdəliyi deyil. Çünki o, müvəqqəti olaraq təhkim olunub. Eyni zamanda artıq Günəş İnşaat MMC Suraxanı rayon icra hakimiyyətinə müraciət edib. Sözgedən ərazidə yaşayış kompleksi və ticarət mərkəzi fəaliyyət göstərəcək. Sahibkarlarla isə onlar gələn həftənin ikinci günü görüşüb real vəziyyəti izah edəcəklər. Problemlə bağlı Suraxanı rayon icra hakimiyyəti ilə də əlaqə saxladıq. Bildirildi ki, bu gün həftə sonu olduğu üçün gələn həftə sahibkarlarla görüşüb onların problemlərini dinləyəcəklər. Sevinç Vaqifqızı, Aytən Sakitqızı, Fariz Quliyev, APA TV.